Bakının memarlıq incilərindən biri olan Heydər Əliyev mərkəzindəyik. Bu möhtəşəm bina yalnız göz oxşayan görkəmi ilə deyil, həm də daşıdığı ad və içindəki irsi ilə də fərqlənir. Məşhur memar Zaha Hadid tərəfindən dizayn olunan Heydər Əliyev mərkəzi dünya memarlıq siyahısında xüsusi yer tutur. Mərkəzdə Ulu Öndər Heydər Əliyevin həyat və iş fəaliyyətini əks etdirən eksponatlar, nadir fotolar və sənədlər nümayiş olunur. Gəlin birlikdə bu tarixi şəxsiyyətin həyatına daha yaxından nəzər salaq. Azərbaycan Respublikasının prezidenti seçildi. Azərbaycan Respublikasının Konstitusiyasına basarak and içirəm ki, bilimi, təcrübəmi, qüvvəmi Azərbaycan xalqının rifahına, Azərbaycan Respublikasının rifahına həsr edəcəyəm. Burada nümayiş olunan avtomobillər Heydər Əliyevin müxtəlif dövrlərə aid olan avtomobilləridir. Hər biri ölkə tarixinin müəyyən bir mərhələsini əks etdirir. Bu güşədə isə fərqli dövrlərə aid hərbi və rəsmi geyim formaları nümayiş etdirilir. Onlar təkcə bir üslub yox, həm də bir ideologiyanı, dövlətçilik ənənəsini təcəssüm etdirir. Burada isə Ulu Öndərin şəxsi iş masasını görə bilərik. Məhz bu masada dövlət əhəmiyyətli mühüm qərarlar hazırlanıb. Hər bir əşya onun dəqiqliyini və nizam-intizamını əks etdirir.
Muzeyin bu güşəsində Heydər Əliyevin təltif edildiyi orden və medallar ekspozisiyanın ən qiymətli nümunələrindəndir. Her bir insan için onun milli mensubiyyəti onun qürur mənbəyidir. Mən həmişə fəxr etmişəm. Bu gün də fəxr edirəm ki, mən Azərbaycanlıyam.